Əziz və hörmətli izləyicilər, ilk öncə məhsul hamıza təşəkkür edirəm bu videonu dinləyicinizə görə. Siz bilirsiniz, Azərbaycan xalqı musiqi sevər bir xalqdır və hər bir valideyn istəyir ki, evladı hansı bunu musiqi alətində ifa etmək bacarıq olsun. Buna görə də evlatlarını musiqi məktəblərinə qəbul elətdirirlər. Lakin sonradan bu musiqi alətlərinin alınması problem meydana gəlir. Bildiyiniz kimi son 30 ildə Azərbaycan sənaye üsulu ilə musiqi alətli istehsal olunmur. Və eyni zamanda kənardan da musiqi alət, dövlət səviyyəsində musiqi alətləri gəlmir. Bəli, mağazalarda olan musiqi alətləri xüsus sənətkarlar tərəfindən düzəldilir. Bu da demək olar ki, valideynlərin maddi durumuna, maddiyinə uyğun deyil. Bəli, bahadır, baha olur. Buna görə bütün bunları nəzərə alıb Azərbaycan Mədəniyyət Nazirliyi, Azərbaycan Dövlət Konservatoriyası nəzdində musiqi alətlərinin təmini üzrə ustalar yetişdirmək üçün xüsusi kurslar təşkil edib. Mən də bir müəllim kimi, Azərbaycan Dövlət Konservatoriyasının məzunu kimi, alt təhsil müəllim kimi, eyni zamanda bu kursların iştirakçısı kimi və onları şəhadətnamə almış bir usta kimi sizin bu problemi həll etmək üçün Məhəmməd Əsədov küçəsində musiqi alətlərinin təmini ilə əlaqədar emalatxana açdım. Əgər belə bir problem olarsa, xahiş edirəm 055-705-2857 nömrəli telefona zəng etməklə sizin bu problemlə kömək etməyə borcluyam. Dinləyicinizə çox sağ olun. İlk xahiş edərdim ki, bunu bütün Instagram, Facebook izləyiciləri öz səhifələrində genişləndirsə gəlsinlər. Sağ olun, çox sağ olun.